Deyirlər, yuxuda ölmək asandı. Özündə bilmirsən, necə ölürsən. Səhər tezdən işidirsən, əzandı. Yuxudaca, kirimişcə ölürsən. Bir göz qırpımında qurtulur canın, ruhun bədənindən uçur quş kimi. Əlində qalmırsan dərdin, dərmanın, dərdə də salmırsan evdə heç kimi. Kim deyir yuxuda ölmək asandı? Kim bilir necədir yuxuda ölmək? Bəlkə də ən böyük dərddir, əzabdır, ən pis işgəncədir yuxuda ölmək. Bir göz qırpımında yuxuda bəlkə illərcə belində daş daşıyırsan, nəfəsin kəsilir, axırda bəlkə ömrünü daşlara bağışlayırsan. Bir göz qırpımında yuxuda bəlkə cəllad baltası ilə üzülür başın, orada qızıl qanın axında bəlkə yastığa süzülür burada gözyaşım. Yuxuda ölmək idi ən rahat əcəl. Bu da bir yalançı təsəllidir mi? Görəsən yuxuda səni boğan əl düşmən əlidir mi? Dost əlidir mi? Nədir bir canda ömrə son qoyan? Beynə axıb sızan bir damla qandı. Kimdir qəbrin üstə ən bərk ağlayan? Bəlkə də yuxuda səni boğandı. Gecə qorxu çökər yuxumuza da, tərpənər kiminsə qara gölgəsi. Bəlkə hasar çəkək yuxumuza da, heç kəs yuxumuza girə bilməz. Bəlkə heç yatmayaq, hər yatanın da əgər uyanmamaq qorxusu varsa, bəlkə heç yatmayaq, ömrün sonunda onsuz da bir əcəl yuxusu varsa. Amma yuxun gəlir. Görürəm elə, daha yavaş-yavaş yumulur gözün. Yat, sabah oyanmaq ümidi ilə. Yuxun şirin olsun, uyu, əzizim.